Румыния, Хорватия, Япония, Франция, Танзания, Италия, да. Сабабыз хайыр болсун. Yol əhvalatı. Hoş gelmişsiniz. Hoş gelmişsiniz Meltem Hanım. Meltem Hanım çok bitersiz. Öyle bir ki neyse hoşa gelmez bir şey olup. Yok, her şey kaydasında. Bəli, her şey kaydasında. Ben kardeş ülke Türkiye'den istedim başlayalım. İstanbul'da olmuşam, evet. İzmir'de olmuşam, Eskişehir'de olmuşam, ne bileyim. İstanbul, Türkiye'nin birçok şehirlerinde olmuşam. Siz harada olmuşsunuz? Ben de Türkiye'nin birçok şehirlerinde olmuşam. Bizim için gayri adi gelen bir şehir bari de danışın. Qeyri adi gələn bir şəhər barədə, məsəl üçün, bilmirəm, Bodrumda olmuşsuz, yoxsa yox? Xeyr. Mən olmanızı məsləhət görürəm, çünki ora çox gözəl bir yerdir. Marmaris, Fethiye, buraları gedib görməyiniz məsləhətdir. Həmçinin, bilmirəm, Antalya'da olmuşsuz, yoxsa yox? Nə almışam, orada biraz belə. Ora çox insan üstü. Evlənməmişdən qabaq. Yenə getməyiniz məsləhətdir, çünki bilirsiniz, inkişaf eləyən ölkədir orada və günü-gündən dəyişir. Əvvəl gördüyümüz yerləri sonra daha fərqli görə bilirik. Ona görə də mütləq şəkildə gedib görməyinizi məsləhət görürəm. Təbii ki, daha çox Ege bölgəsini məsləhət görürəm. Siz Antalyanı deyirsiniz, Bodrumu deyirsiniz? Bodrum, Fethiye, Marmaris. Gəl bir Bodrumu incəliyə. Sən olmasan Bodrumda? Bodrumda olmamışam, Antalyada olmuşam. Aha. Amma Bodrum heç Bodrum'un mənim marağımı çəkmir. Bodrum'un klası biraz desən daha yüksəkdir Antalya'dan. Çox turistikdir və məncə insanlar sıfıra pasiv istirahətə getdiklərinə görə mən biraz cəlb edici gəlmir. Bəlkə 50 yaşımdan sonra gedib oradan. Sonra pasiv istirahət nə edirsən? Yəni ki, basen, günəş, otel, günəş, dəniz. Qulublar filan həm. Amma yenə çox kalabalıq. Hər gecə konsert. Türkiyə demişkən çox kalabalıqdır. Qələbəlik. Mən çox kalabalıq, qələbəlik sevmirəm. Yəni, siz kalabalıqdır deyəndə Bodrumu nəzərdə tutursunuz. Bəli, mənə elə gəlir. Bu tam əksinədir, daha çox Antalya'dadır. Aha. Bu, çünki siz dediyiniz kimi, əyləncə daha çox orada olduğu üçün, bizim gənclər, gənc ailələr, əyləncəni, klubları sevən insanlar daha çox Antalya'ya üstüdür. Amma Bodrum'a, Fethiye, Marmaris, bu bölgələrə daha çox, elə siz dediyiniz kimi, pasiv istirahəti sevən şəxslər gedir. Çünki ora sakitçilikdir. Klublar var, otel daxili. Yəni, onlar da Antalya'dakı qədər olmadığı üçün daha çox oranı pasiv istirahət sevən insanlar gedir. Gəzsin, oteldə istirahət eləsin. Bu üçün. Amma oranın özü əlbəttə ki, daha çox gözəldir. Oranın havası daha fərqlidir. Siz özünüz özünüzdən tur alıb getmişdiniz, yoxsa necə olmuşdu? Belə deyim, özüm özümdən əlbəttə ki, tur alıb gedirəm. Özüm ola-ola başqa şirkətə sözsüz ki, müraciət eləməyəcəm. Amma biz daha çox ölkələrə iş üçün gedirik, iş səyahətləri üçün gedirik. Mən niyə soruşdum bunu sizdən? İndi Bodrum, Antalya ilə bir yerdir ki, Azərbaycanlıların, düşünürəm ki, bizi dinləyənlərin bir 80-90% oralarda olublar, gedib gəliblər. Dillərini həm yaxşı bilirik, həm münasibətimiz çox yaxşıdır. Bu bir tərəfə. Məsələn, mən Bodrumda olmamışam, Antalya'da olmuşam, Kəmər bölgəsində. Bodrumda bir fərqli yerlər axtarası olsa, nələri bizə məsləhət görəcəksiniz? Yoxsa siz deyil orada nə təklif ediblərsə ondan faydalanmışsınız? Yoxsa özünüz qeyb axtarmışsınız, araşdırmışsınız bir rahat? Ümumiyyətlə, belə bir fikir deyim sizə. Yəni, bu tək turizmçilərə aid deyil, ümumiyyətlə istirahətə gedən hər kəsə aiddir. Yəni, insanlar səyahətə gedən zaman bizim onlara verdiyimiz xidmət olur ancaq otel, aviabilet, transferi, sığortası bunlar olur. Amma oranı gedib kəşf eləmək artıq o qonaqların öz əlindədir. Elə insan var bunu istəmir, elə insan var gedir gəzir. Orada məsəl üçün mağaralar var. Bəli, gedib görə bilərlər. Oranın ümumiyyətlə yaşıllıq daha çoxdur gedib görə. Antalya'ya nisbətən orada yaşıllıq daha çoxdur. Və havası fərqlidir, dənizi daha fərqlidir. Məsələn, bizim göndərdiyimiz qonaqlardan Fethiye, Marmaris bölgəsinə gedənlər var ki, onlar illərdir daima oranı seçirlər sırf dənizinə görə. Oranı daha çox bəyənirlər. Nə olub oranın dənizi? Dənizi daha gözəldir, daha təmizdir. Yəni, rəngarəngli insanlar var, bilirsiniz, səyahət deyəndə, məsəl üçün, mən səyahət deyəndə ağlıma yaşıllıqdan, dənizdən, günəşdən başqa bir şey gəlmir. Çünki daha çox belə səyahət sevirəm. İnsanlar da var ki, yəni mənim kimi dənizi daha çox sevdiyi üçün Antalyanın dənizi ilə oradakı dəniz arasında böyük fərq var. Məsəl üçün, Antalyanın dənizində daha çox daşlıqlar olur. İnsanlar daşlıqları sevmir. Bəli, insanlar daşlıqları sevmir, rahat üzmək istəyir. Bir dənə ayaqqabı satırlar adama baha qiymətə. Onu girirsən dənizin içində sürüşə-sürüşə. Mənim diz qapağım çıxmışdı orada. 6-7 gün xəstəxanada yatmışam. Travmatik yaxşı, bir səhət yaxşı olsun. Yaxşı ki, sığortam var idi. Bəli, orada daşlıqlar daha çoxdur. Bəzi hissələrində yoxdur, o da nədən irəli gəlir? Seçdiyimiz oteldən irəli gəlir ki, o otel sahibləri, məsəl üçün, ora
qum tökürlər. Hmm. Yəni daşlıqları bağlayırlar dənizin müəyyən bir hissəsinə qədər və otelin ön tərəfində. Sırf qumla bağladıqları üçün, hə, insanlar elə bilir ki, Antalyanın bir hissəsi qumludur, bir hissəsi daşdı və bizə də həmişə soruşurlar ki, daşlı yer olmasın, qumlu yer deyim biz. Amma bu bizdən asılı olan bir şey deyil, oteldən asılı olan bir şeydir. Amma digər bölgələrdə bu elə deyil. Ona görə də yəni Bodrumdur, Fethiye'dir, bura daha çox üst tuturlar sırf dənizinə görə. Haradasa bir 5-6 il əvvəl bir nəfər 700-750 manata geyib gələ bilirdi Antalya tərəfə. Səhv eləmirəmsə, ili düz dedim. İndi qiymətlər nə qədər dəyişib, artıb mən bilən. İndi özü manatla satmırsınız, dollarla satırsınız. Yox, ümumiyyətlə hər zaman manatla, öz məzənnəmizlə müştəridən pulumuzu alırıq. Amma belə deyim, əlbəttə ki, 2021-də olan qiymətlər hazırda yoxdur. Hmm. 2021-də 2 nəfər 600 dollara gedib 5 ulduzlu oteldə istirahat eləyə bilirdi. Aha. Amma indi bir nəfərə biz o qiyməti çox çətinliklə təşkil eləyə bilirik. Yəni sözsüz ki, bu artımlarla bağlıdır. Bilirsiniz, ətin qiyməti də bahalaşır. Bəli. Qidalama, Antalya qiyməti. Yəni qidalama baha olduğu üçün artıq qiymətlər də qalxıb burada. Çox maraqlı müqayisəyə görə təşəkkür. Deməli, keçək məncə biz Dubaya. Dubayda neçə cildə olmuşsunuz? Elə ən son noyabr ayında gedib gəlmişəm. Yəni mən sizdən bir şey xahiş edəcəm. Heç kimin danışmadığı nəyi bizə danışa bilərsiniz Dubay barədə? Heç kimin danışmadığı nəyi? Məsələn, adətən Dubaya gedib gələnlər Bürc Xəlifədən danışırlar. Orda musiqili fontandan danışırlar, fəvvarədən daha doğrusu. Bilmirəm, Dubayda sanki mənə elə gəlir, başqa görüləsi bir yer yoxdur ki, bu 2-3 məntəqə arasında qalmışıq. Özü çox maraqlıdır ki, Dubayda 85% kənar şəxslərdir, yəni gəlmələr və Dubaydan olmayanlar və 15% cəmi Dubaylılardır. Və bu insanlar orada necə bir kalorit yaradırlar? Gedib gördüyünüz, fərqli sizə gələn və sizə indiyən qədər Rəhman demişkən də, indiyən qədər sizə danışılana fərqli nələr gördünüz? Bu dediyinizi düz deyirsiniz. Ümumiyyətlə, mən də Dubayda olduğum Ərəfədə 2 ya 3 Ərəb gördüm ya görmədim. Aha. Yəni, o insanlar hara yoxa çıxır, mən də bilmirəm. Həmin Ərəfədə, amma mən getdiyim müddətdə görməmişəm. Təəssüf ki, tək-tük hallarda görmüşəm. Hətta onların mağazalarında belə, ancaq Hindistanlılar, Pakistanlılar tək-tük halda türklər işləyir. Yəni, həqiqətən də yoxdur ölkədə. Yəni, bilmirəm onlar harada olur həmin vaxtda, amma görmürəm. Öz qamətgətdə. Yəqin ki. Amma fərqli deyə biləcəyim, mən də təəssüf ki, elə bir şey yoxdur. Nəyə görə? Çünki bilirsiniz, hamısı süni yaradılıb orada. Yəni, bu fontanlardır, sonra Cümeyradır falan. Hı-hı. Hamısı yəni süni ada olduğu üçün. Yəni, hər kəsin gedəndə düşündüyü sadəcə müəyyən əlində siyahı olur ki, gedib oraları gəzdilər. Amma Hı-hı. ən çox insanların həzz aldığı, şəxsən mənim özümdə Hı-hı. orada safari turlarıdır ki, yəni bilmirəm, mən çox həzz alıram o safari turundan. İnsan sanki beyni təmizlənir oranın əyləncəsindən. Yəni, elə də fərqli bir şey danışa bilməyəcəm. Söhbət o kvadratiklarla edilən səyahətdən gedir. Nədir ki o? Necə aparırlar? Hansı formalı gəlib çıxırsan ora? O, əvvəlcədən tur paket alan şəxslər, tur paket aldığı şirkətə müraciət edir ki, məsəl üçün, biz orada filan-filan yerlərə gedib gəzmək istəyirik. Yəni, onlar əvvəlcədən təşkil edir, gəlirlər, oteldən götürürlər. Aparırlar onları safari turuna. Orada da qiymətlər dəyişir bəzən. Məsəl üçün, minimum 55 dollardan başlayır qiymətlər. Hı-hı. Səhər aparırlar onları safari turuna. Onlar orada gəzirlər. Axşam orada Hı-hı. ərəb gecələri olur. Həm yemək Aha. verirlər onlara, həm maraqlı belə deyim də, şovlar falan olur. Safari turu bundan ibarətdir. Dəvələrin üzərində Aha. gəzmək falan, yəni bundan ibarətdir, amma maraqlıdır. Mehta xan, mən oxumuşam ki, çox maraqlı bir tur deyək də, istəklər, turistin istəyinə görə, oranın məşhur Burj Al Ərəb üzərinə, sən əgər turist olaraq arzu edirsənsə, səni hava limanından helikopterdən birbaşa onun 28-ci mərtəbəsinə səni aparırlar və dənizin altında restoran var və ən yüksək tenis kortu da və ən yüksək orada əyləncə məkanları da oradadır. Sizdən belə bir şey istəyən turist olur? Bəli, yeni il ərəfəsində bu daha çox olur. Aha, qiymətlər necə dəyişir belə helikopterdən birbaşa hava limanından? Sözsüz ki, qiymətlər bahadır, yəni bildiyiniz kimi
bizdə mən bildiyim qədər Azərbaycanda icazə yoxdur ölkə üzərində helikopterlə gəzməyə, amma orada bəli, yəni taksilər belə var. Bəli, bəli, orada var. Yəni aparırlar, müəyyən minimum qiymət başlayır indi otura daxil olanlarda minimum başlayır bu 800 dollardan. Yəni ən sadə helikopter turu 800 dollardan başlayır. Neçə dəqiqədir görəsən? Maksimum 15-20 dəqiqə gəzdirə bilirlər. Belə birdən fikirləşmir, nə imkanlı adamdır belə daşı. Amma belə baxanda helikopter üçün o qədər də baha qiymət deyil. Yəni, ancaq sən gəzdir də, o da 800 dollar. Hadi və salam da, nə istəyirsən Turanə? Mən nə istəyə bilərəm? Yəni, soruşmaq istəyirdik ki, Azərbaycanlılar çox mudur ki, belə turları sifariş edir? Yox, elə də çox deyil, elə də çox deyil. Amma olur. Yəni, 90% bizim Azərbaycanlılar, ancaq dediyim kimi, Safari turudur, Miracle Garden'dır və ya... Aşağı, biraz aşağı büdcəli. Bəli, biraz aşağı büdcə ilə ki, hansı ki, onlar deyir ki, bizim maksimum bu gəzəcəyimiz yerlərə ümumi hamısı bir yerdə 300-400 dollara qədər summa çıxsın. Aha, məbləğ çıxsın. Onların da maksimum gəzə biləcəyi o summa ilə həmin bu yerlərdə, hansı ki, zaten Dubayın gəzilib görüləsi yerlər daha çox buradır. Bir dinləyici Simbarə bizə yazıb ki, bütün heyəti salamlayıram, deyib təsadüfən Məltəm xanımın səsini eşitdim. Həm gözəl insandır, həm də işini gözəl bilən travel rəhbərdir. Kimət bilmirəm, qohumumuzdur, qonşumuzdur, dostumuzdur, müştəridir yəqin ki. Təşəkkür edirik. Gəlin onda, siz dediniz Dubai, siz dediniz deyəndə bonus da bəllidir. Dubai belə süni yaradılmış bir şəhərdir. Amma gəlin keçək təbiiyə, Şarm el-Şeyxə. Mənə elə gəlir ki, bu barədə kifayət qədər uzun müddət danışa biləcəksiniz və daha maraqlı təəssüratlarınız var Şarm el-Şeyx ilə bağlı. Bəli, mən orada da olmuşam. Yəni, orada çox gözəl yerdir. Qeyd edim ki, vizasız getmək, bəli, vizasız gedilir orada. Yəni, oranın da elə ən çox bəyəndiyim Qırmızı dəniz. Yəni, oranın dənizi başqa bir aləmdir ümumiyyətlə. Yəni, dənizə daxil oldunuzsa, onu dənizlə bitmir. Dənizin altında o qədər gözəlliklər var ki, inanın, yəni insan sadəcə o dənizin altında qalmaq istəyir. Ki, o balıqları, o gözəlliyi, bəli, hər bir şeyi görsün orada. Hətta, belə deyim, mən həm diving olaraq istifadə etmişdim, dənizin altına getmişdim. Həm də orada otellər var ki, şərait yaradırlar. O otellər dənizin elə bir hissəsində qurulubdur ki, orada sadəcə adi bir maska ilə insanlar daxil olub həmin o gözəllikləri görə bilirlər. Divingdən çox, bu daha çox həz vermişdi mənə. Çünki diving biraz insanı narahat eləyir o avadanlıq falan, bəli, ağırlığa falan. Bu otellər deyirsiniz, düzəldi bilər insanlar üçün, qonaqlar üçün. Necə bir xidmətdir ki o? Adi bir maska nə deməkdir? Yəni, məsələ burada sırf maskadan getmir. Aha. Məsələ otelin elə bir, dənizin elə bir hissəsində qurulmasından gedir ki, yəni orada siz... Akvariumu xatırladır. Bəli, orada siz dənizə daxil olanda artıq o dənizin altındakı koralları falan hər birini görə biləsiniz. Elə amma otel var ki, orada əlbəttə ha gedin, qumdan, dənizdən başqa bir şey görə bilmirsiniz. Amma məsəl üçün, bilməm, otel adı çəkmək olar. Bizdə yoxdursa, olar. Aha. Rixos otelləri var, hansı ki bu dünya şəbəkəsindən. Yəni, o otellərdə daxil olub görmək olur bunu. Yəni, çox gözəldir ümumiyyətlə. Plus, orada getmək olar Farşa var. Onu işitmişəm, nəsə, Farşadır o. Bəli, adı Farşadır. Orada kafe, restoran kimi belə bir yerdir. Yəni, onun işıqlandırılması, qurulması elə bir fərqli dizaynda qurulubdur ki, yəni, çox gözəldir ora. Ora biraz hündürdə yerləşmir. Bəli, bəli, biraz hündürdə yerləşir və düşünün ki, necə izah edeyim sizə, sanki elə bir qayalıq, qayalığın içini oyublar mərtəbə, orada kiçik belə yerlər yaradıblar və insanlar işıqlandırması belə fərqlidir də, yəni, oran Onu görmək çox gözəldir. Ümumiyyətlə, gediləsi, görüləsi yerdən. Yer tapmaq olmur, çətindir orada yer tapmaq. Bəli, öncədə rezervasiya eləmək lazımdır, yəqin ki. Yox, öncədən əlavə belə də getsəz, zaten gəzə bilirsiniz, sadəcə oturmağa yer olur. Yəni, daxil olub şəkillərinizi çəkdirə bilirsiniz. Yəni, polun gəzə bilərsiniz orada, amma sadəcə oturmağa artıq elə də imkan olmur. Qiymətləri də biraz baxı olur, təbii ki. Məntəq hanım, deyilər ki, Şarm el-Şeyx dörd mövsümdə isti olan bir yerdir və ümumiyyətlə, dənizin il boyunca dənizin orta istiliyi 20 dərəcədən aşağı düşmür. Bəs bizim turistlər
Azərbaycandan ən çox hansı mövsümdə ora getmək üstünlüyü verirlər? Hansıqlıqla? Belə deyim, zaten insanlar özləri bu hansı mövsüm olduğunu bilmir. Hı-hı. Onlar turizm şirkətlərindən müraciət edir. Aha. Və artıq biz onlara deyirik ki... Və siz haçan tövsiyə edirsiniz? April, may, iyun Hı-hı. ayı gedə bilərlər. Sentyabr, oktyabr, noyabr, dekabr. Yəni, aha, sırf, yəni burada sərin olanda, soyuq olanda. Bəli, onlar rahatlıqla gedə bilər. Amma təbii ki, onu deyim ki, noyabr, dekabr ayında dəniz nisbətən soyuq Aha. olur. Yəni ilk girişdə biraz üşütmə gələ bilər insana. Siz deyirsən, noyabrda getmirsən. Yox, mən özüm aprel ayında Aha. getmişdim. Amma onda belə biraz yüngülvari. Dənizin suyu soyuq idi. Amma yenə də mövsümüdür getmək olur. Aha. Çünki isti olur ora. Sadəcə iyul, avqust aylarında məsləhət deyil. Çünki çox aşırı dərəcədə isti olur. İnsanlar oteldən çölə çıxmağa biraz çətinlik. Bəs ora gedən insanlar ən çox nəyi görmək istəyirlər? Nə dizən tələb eləyirlər? Məsələn, Dubaya gedən insanla Şarm el-Şeyxə getmək istəyən insan arasında istək fərqləri nələr olur? Dubaya getmək istəyən insanlar daha çox shopping etmək istəyən Aha. insanlardır. Amma Şarm el-Şeyxə gedəndə orada shopping etməyi heç kəs düşünməsin, çünki shopping ediləcək bir yer yoxdur orada. Aha. Və qiymətlər də çox bahadır. Ora gedəndə sadəcə qaydanda yaxın olan insanlara hədiyyə almaq olar. Hansı ki, onların da qiymətləri bahadır. Məsəl üçün, bizdə adi 1 manata, 2 manata olan suvenirləri orada 20 dollara qoyurlar. Aha. O artıq bizim özümüzdən asılıdır ki, biz o satıcı ilə gərək elə bir danışıq aparaq ki, həmin qiymətə salıb, həqiqətən də o qiyməti salıb almaq olur. Sadəcə danışıqdan asılıdır. Yəni ikisi ikisi arasında Hı-hı. deyərdim ki, fərq shopping məsələsidir. Hı-hı. Yəni Şarm el-Şeyxə gedən insanlar shopping etməyi unutsunlar, çünki orada shopping ediləsi bir yer yoxdur. Amma orada yaxşı kafe restoranlar var. Deyəsən Nama Körfəzi tərəfdədir. Bəli, ən yaxşı gecə klublarıdır. Yaxşı restoranlar, kafelər, orada vəziyyət necədir? Bəli, orada gedə bilərlər. Yəni orada da qiymətlər, yəni dəyişir də onların yediklərindən, içdiklərindən asılıdır. Qiymətlər dəyişir, amma məsələn mən özüm ora gedəndə Şarm el-Şeyxi gəzib oradan piramidaları görmək istəmişdim Aha. getmək üçün. Yəni Misrə uçuş elədik biz oradan piramidaları görə bilərlər, Nil çayının üzərində gəzə bilərlər. Aha. Ümumiyyətlə Şarm el-Şeyxin özünə gedib oradan müəyyən bir yerləri də gedib gəzmək mümkündür. Eynən. Və mən bildiyim qədərlə orada dəvə turları var. Dəvə turlarına olan turlarda Rəngli Kanyon və Sina dağını görmək Bəli. Mümkündür o ərazilərdən keçilə. Siz gedib getdiniz dəvə turuna? Bəli, orada getmişdi, safari turuna getmişdi. Aha. Hətta oradakı safari turu da inanılmaz dərəcədə, yəni insana Maraqlı. Həz verir. Bəli. Bizim bir qonağımız var idi, dəvələrlə xoş olmayan. Rəhman xatırlı xatirələri var idi. Dəvədən qorxan. Deyib, dəvə mən bilmirdim, deyir, arxa ayağının üstündə oturur, sonra qalxır. Mənim də belə bir təcrübəm var idi. Sizdə ilkin təəssürat necə qorxmuşdunuz? Dəvə arxa Nəinki qorxmaq, mən yaxın getmək istəmirdim ona. Aha. Çünki o tərpənəndə insan, əslində o bir şey eləmir insana. Eynən. Çünki onun sahibi yanında da onu artıq əhilləşdiribdir. Sadəcə ilk baxışdan təbii ki, insan o tərpənəndə qorxur. Və ya biz də bilirsiniz, insanlarda belə bir psixologiya var. Dəvə tərpənəndə elə bilirlər ki, tüpürəcək o insanın üzərinə. Ona görə adam biraz o barədə çəkinir tərpənməyindən. Heç kəs ilk başda yaxın gəlmir ona. Amma sonra yavaş-yavaş alışdıqdan sonra yəni artıq ondan gəzmək, şəkil çəkdirmək başlayır. Normallaşmaq. Orada amma insanların, daha doğrusu yerli insanların əksəriyyəti hiləgərliklə turistlərdən pul qopartmaq xarakterindədirlərmi deyim, necə izah edeyim bunu? Ümumiyyətlə belə bir şey deyim sizə, Şarm el-Şeyxə, Misrə gedən insanlara mən məsləhət görmürəm tək başına səyahət eləməkləri. Hı-hı. Bəli, bu barədə təhlükə böyükdür, oğurluq hadisələri çoxdur. Yaxınlaşıb orada, məsəl üçün, piramida qarşısında şəkil çəkdirmək istəyən insanlar çoxdur bildiyiniz kimi. Hı-hı. Əgər yaxını şəkili çəkmək Hı-hı. kimi bir insan yoxdursa yaxınlarından məcburdur kiməsə versin telefonunu ki şəklimi və ya fotoaparatını ki şəklimi çəkin. Yəni həmin an onu götürüb qaçma ehtimalı yüksəkdir. Hı-hı. Ona görə də mən məsləhət görmürəm kimsə tək başına dursun, getsin Misri gəlsin, piramidanı gəlsin, mütləq qrup şəklində getməlidirlər. Yəni oğurluq hadisəsi çoxdur və dediyiniz kimi orada hiləgərlik aşırı dərəcədədir. Elə bir şeyi sizə elə bir qiymətə sata bilərlər ki, siz onu qızıldan elə bilərsiniz ki, yəni bu çox dəyərlidir, amma onu gətirməyə baxanda baxırsınız ki, adi qabıqdan hazırlanmış Aha. bir şeydir. Deyəsən sizə satıblar. Yox, mən artıq gedəndə məlumatlıydım. Ona görə də, yəni mənə heç kəs bahalı bir şey sata bilmədi.
Görürse Azerbaycan'dan turist gitmedi böyle bir şeydi. Yani tecrübeli olur ve turizm işçisi. Hem de çok bilmiş turist. Çok bilmiş turistdi. Bir de orada maraqlıdır. Mən həmişə yeməkdən sual verirəm. Mənə də orada maraqlıdır yeməklə bağlı mövzular. Çünki bizim ağız dadımıza uyğun olan ölkələr var, şəhərlər var, mətbəxlər var. Bizim ağız dadımıza uyğun olmayan. Bir de Şarm el-Şeyx'de havanın istiliyi, onların yemeğin ədviyyatları sizi narahat elədi. Yəni orada qidayla bağlı hansı problemler yaşadınız, yaşamadınız, yoxsa xoşunuza gəldi? Belə bir şey deyim. Mən ümumiyyətlə özüm qida barədə çox həssasam. Hı-hı. Yəni Azərbaycan özündə belə hər yeməyi yiyə bilmirəm. Aha. Seçib yeyirəm. Yəni ilk ora gedəndə mən düşünürdüm ki, bununla bağlı böyük bir problem Hı-hı. yaşayacağım. Ədviyyatı sevmirəm və onlar da aşırı ədviyyat vururlar yeməklərə. Ama əksinə mən orada yediğim kadar Türkiye'de yememiştim. Yani çünkü oteller yemekleri de turistlerin ağız dadına uygun olarak hazırlayırlar. Bəli, ədviyyatlı yemekler de var, sadə yemekler de var. Yani mən düşünürdüm ki, ərəblərin öz yemekleri falan. Ama yok, çünkü otellerde işleyen ərəblər değil. Türkler daha çok işleyir orada. Yemekleri de ona göre. Ərəblər özləri də işləsəydi, görər dinləcə işləyirlər bunlar. Çox maraqlıdır mənim üçün. Onların iş prosesi. Dubai'da ancaq xariciler işləyir. Bəli, bəli. Gelsen İnanın, misiniz? Şarm el-Şeyxə gedin, siz orada çölə çıxanda görməyəcəksiniz. Orada da görməyəcəksiniz. Yəni, bilmirəm, oranın vətəndaşlarını ölkədən çıxarıb sadəcə turist mi yığırlar? Neyinirlər, mən hələ ki görməmişəm. Sadəcə öz malikanələrində istirahat edirlər çox güman ki, turistlər də geri qəşəng pul xərcləyir, o bir manatlıq şeyə 1000 manat verir, qayıdır. Bu da olur, yani, onlar üçün qazanır. Hətta sizə belə maraqlı bir məlumat verim. O, Misirdə belə bir qayda var. Orada, bilmirəm, getmişsiniz, getməmişsiniz, inşallah qismət olsun, fikir verin, görəcəksiniz, heç bir binanın damı yoxdur. Yəni bizdə evlərin üstü var bildiyiniz kimi. Bəli, bəli. Damları orada yoxdur. Səbəb isə orada belə bir şey var. Orada damı vurulan evin mütləq vergisi ödənilməlidir. Eşitmişik bu barədə. Aa, nə maraqlı. Və onlar vergi ödəməmək üçün təsəvvür eləyin, birinci mərtəbəni tikirlər, üst olmur, vergi verməsin deyə. Müəyyən müddətdən sonra oğlu evlənirsə, oğlu üçün ikinci mərtəbəni hazırlayırlar, onun da damı olmur və bu mərtəbə artarsa gedir, heç vaxt damı olmur. Çox maraqlı. Yəni dövlətin binanın, həyət evlərinin damları yoxdur. İnsanların bunu elədiyini bildiyi halda belə buna uyğun qanunvericilik etməmələri də çox maraqlıdır. Mən də elə onu deyirəm ki, hökumət də gözləyir. Yəni səbirli hökumət. Cəmaat damsız bina tikir. Məltəm xanım. Biz sizə təşəkkür edirik. Yol əhvalatı. ABB barədə tam kartı sizə danışım. ABB tam kart sahibləri üçün bahar kampaniyasına start verib. İndi yeni tam kart kredit kartı əldə edən müştərilər nağdsız ödənişlər zamanı 30 manata qədər hədiyə qazanacaqlar. Kampaniya bütün növ tam kart kredit kartı sahiblərinə aiddir və aprel ayının 10-una qədər davam edəcək. Ətraflı məlumat 937 nömrəsində. Sponsorumuz Hyundai Azərbaycan. Ekoloji təmiz avtomobillərə üstünlük verən hər kəsə Hyundai hibrid model sırasını təklif edir. Belə ki, tam yeni Tucson hibrid və Santa Fe hibrid modelləri 1.6 turbo benzin mühərriki və 44 kilovat elektrik enerjisi ilə işləyən elektrik mühərriki ilə təchiz olunmuşdur və bu sistem 230 at gücü ilə güc aqregatları qrupunda ən güclü sistemdir. Beləliklə, siz daha az yanacaq sərfiyyatı ilə uzun yolları qət edəcək sükan arxasında idarə etmədən maksimum həz alacaqsınız. Əsil hibrid gücünü Hyundai modelləri ilə kəşf edin. Ətraflı məlumat üçün Hyundai salonlarından yaxınlaşa bilərsiniz. Telefon 989. Baku Electronics proqramının sponsorudur. Baku Electronics'in sizin adamı aprel ayının 1-dən 9-una qədər yararlana biləcəyiniz xüsusi təkliflər hazırlayıb. Elektronika məhsullarında ilkin ödəniş və faiz yoxdur. Əvəzində düz 18 aya qədər hissəli ödəniş var. Üstəlik bütün məişət məhsulları və TV-lərdə komissiya da yoxdur. Baku Electronics.az-a daxil olub birbaşa sifarişlərinizi edə bilərsiniz. Ətraflı məlumat üçün 143 nömrəsinə zəng eləyin. Rumıniya, Xorvatiya, Yaponiya, Fransa, Tanzaniya, İtaliyada sabahınız xeyir olsun. Yol əhvalatı.